haftaya. Değerli dostlarım, salam. Hər birinizi Bizneskar kanalımızda görməyimə çox şadam. Bugünlərim sizi yeni və gənc Bizneskar xanımla tanış edəcək. Gəlin xanımımızla birgə tanış olaq. Salam Ziniyyət xanım. Salam. Özünüz haqqında məlumat verin. Adım Ziniyyət, 22 yaşım var. Bakı İdarəetmə Texnologiya Kollecini bitirmişəm. Kompüter şəbəkələrində oxumuşam. Ziniyyət xanım, iş sahəniz haqqında da izləyicilərimizə məlumat verdiniz Ziniyyət xanım. Hal-hazırda SMM kimi fəaliyyət göstərirəm. Lavincraft səhifəsinin təsisçisi və qurucusuyam və hal-hazırda Lavincraft səhifəsindən məşğul oluram. Ziniyyət xanım, baxmayaraq ki, başqa sahə üzrə təhsil almışsınız, SMM, hazırda SMM üzrə fəaliyyət göstərirsiniz və bu Lavincraft səhifəsini açmaqda sizin məqsədiniz nə oldu? Necə qərara gəldiniz ki, belə bir səhifə açım? Bizə bu haqda biraz danışardınız. Kiçik yaşlarımdan çəkirəm, kiçik yaşlarımdan bəri çəkirəm. Bizdə elə bil ki, rəssamlıq irsi olaraq keçib anamdan. Yəni, uca karantin vaxtı qərara gəldim ki, bəs bir dənə kiçik bir biznes açmağa qərar verdim və Lavincraft səhifəsini yaratdım. Neçə manatla bu biznesi yaratdınız? Həmin dövr üçün əlimdə vəsaitim olmadığı üçün anamdan dəstək aldım, hər zamanki kimi. Anam da sağ olsun, yəni, dəstəyini əsirgəmədi məndən, həm maddi, həm mənəvi dəstək oldu və 120-140 manatla başladım. Bunun kötüyü, kətanı, yəni bağlamaları, stikeri hamısını almaq üçün. İlk siparişiniz necə oldu? Səhifənizi özünüz açdınız. Siz bu haqqıda məlumat verədiniz. İlk səhifəmi özüm açdım, bəli. İlk siparişim BMW logosu oldu, amma ödənişsiz oldu yəni. Administratorumuz üçün hazırlamışdım. Ondan sonra artıq kötü üzərində başladım. 7 manatla başladım. 7 manata satdım. Sonra artıq vaxt keçdikcə, özümü kəşf elədikcə qiymətini qaldırdım. 15 manat, 20 manat, 25 manat, yəni belə. Siz boyalarınızı xüsusi olaraq alırsınız, bu kətanlığa görə ayrı, taxtaya görə ayrı? Boyalarımı əsasən Gürcistandan alırdım mən, yəni Gürcistanda keyfiyyətli boyalar olduğu üçün oradan alırdım hər zaman. Amma hal-hazırdakı vəziyyətə görə yəni buradan alıram boyalarımı. Quaşla da işlədiyim olub, yağlı boyayla da işlədiyim olub. Bu, sizə çətin gəlir, ilk başlanğıc üçün istərsiniz, çətin ola bilərdi. Bu hissi bilmək istəyirdim ki, necə dediniz ki, başlayım, nəyə əsasən dediniz ki, başlayaq? Nədənsə zərurət mi oldu, yoxsa tələb oldu? Tələb olmadı deyim. Məndə belə bir xasiyyət var ki, yəni, nəyisə beynimə qoyanda gərək onu mütləq şəkildə edim. Yəni, belə bir qərara gəldim ki, bunu bir kiçik biznes də olsa ortaya, ərsəyə çıxarım və artıq belə. Bəs bunu etmək sizə nə qədər xoş təəssürat bağışlayır? Həvəslə edirəm, əsas odur mənim üçün. Sifarişlərim olur, elə müştəri olur, misal üçün, problemli müştəri olur, eləsi var, razı qalır. Yəni, razı qalmaqda hamısı qalırlar, sadəcə problemli müştərilərim çox olur biraz. Problemi qalanda nə kimi irad bildirirlər? Boyadan mı narazı olurlar, çəkilişdən mi, yoxsa deyə bilərim, kətandan mı, nə kimi narazılıqlar olur? Belə deyim, elə müştəri var, misal üçün, şəkil göndərir ki, bu şəkili istəyirəm, çəkirəm. Səhərsi deyirəm ki, çatdırılma vaxtıdır, görüşək, verim şəkili. Deyirlər ki, biz ucu başqa hədiyə almışıq. O da artıq üstündə qalır mənim. Yəni, başqa kimsə alsa, elə satıram onu. Təsbih olaraq əvvəlcədən heç nə qəbul edir? Kartım yoxdur deyək. Artıq bugündən var, amma əvvəl yoxdur deyək götürmürdüm. Bəs bu işdə rastlaşdığınız ən çətin anınızı necə xatırlayırsınız? Ən çətin anlarım belə deyim. Yəni, mən gündüzlər çəkə bilmədiyimə görə ancaq gecələr çəkirəm. O da məlum məsələdir ki, gecə saat 5-ə, səhər 5-ə kimi çəkdiyimə görə artıq yuxusuz qalıram. Və elə olub ki, misal üçün, sifarişi 10-da 11-də çatdırmalıyamsa, artıq yatıb qalıram və oyanıram ki, saat 1-dir. Onda uca, yəni, baxıram ki, hər kəs yazıb, haradasınız, biz sizi gözləyirik. Elə çətin anlar olub. Çətin anlarınızın. Onlar yəqin ki, siz başa düşüblər. Bəli, bəli. Sonradan çatdırmışam. Çatdırmışsınız. Mən belə başa düşdüm ki, siz işlərinizi hazırda hər bir sahəsini özünüz edirsiniz. Materialın alınmağından və taxtaların kəsilməyinə qədər. Biz başa düşürəm. Taxtaları özüm kəsmirəm, alıram. Alırsınız onları hazır.
Bəs köməkçi olaraq, əməkdaş olaraq bunu necə düşünürsünüz? Necə seçəcəksiniz bunu? Əməkdaş olaraq gələcəyə doğru fikirləşsək, ağlımda başqa bir şeylər var. Tək bu rəsimlə bağlı yox. Məsəl üçün sabun hazırlanması, şamların və ya güllərin hazırlanması üçün bir öz ailə üzvlərimizdən düşünürəm. Mənim ailə üzvlərim, sevdiyim insanın ailə üzvlərini belə bir böyütmək olar. Ailə biznesi çevirməyi düşünürsünüz, belə başa düşürüm və sahələri daha da artırmaq istəyirsiniz. Bəs onlar bunu necə bacarırlar mı, yoxsa sadəcə onlarda da bir həvəs istək? Soruşmamışam sözün düzü, amma ki, düşünürəm ki, yəni, necə deyim, maraqları olar belə bir şeyə. Maraqları olar. Zinət xanım, bəs bu işi görərək paralel başqa hansı işləri həyata keçirmək istəyirsiniz? Deyək ki, bu işi gördünüz, artıq kifayət qədər bir müştəriniz var. Daha sonra bu işi hansı sahələri aparmaq istəyərsiniz? Yenə deyim, gələcəyə doğru planlarım var mənim. Yəni ki, sevdiyim insanla fikirləşirik ki, gələcəkdə Living Craft Art kafemiz olsun inşallah. Yəni orada həm satışını həyata keçirək, rəsimlərimin, həm də ki, yəni retro gənclər üçün bir kafe olsun. Retro gənclər üçün kafe. Maraqlı bir ideyadır. Çox sağ olun. İnşallah alınar. Biz de orada gələrik, öz çəkilişimizi həyata keçirərik. Bəs belə bir sual sizə ünvanlamaq istəyərdim. Sizcə uğur nədir? Belə deyim, yəni hər bir işin sonunda, bacardığım işin sonu mənim üçün bir uğurdur. Bəs siz öz bizim şanslı hesab edirsiniz mi? Çox. Nədə görürsünüz bu şansınızı? Nədə görürüm şansımı? Nəyə əsasən deyirsiniz şanslıyam? Birincisi, ox atan bürcülərinin bədənlərində xalı olur, xoşbəxtlik xalı. Ona görə fikirləşmişəm. Yəni. Deyilənə görə ox atan bürcülərinin bədənlərində xoşbəxtlik xalı olur. Yəni, məndə də var o. Həm ona görə, həm bacarıqlarıma görə, həm istedadıma görə, həm düşünürəm ki, yəni, bir insan əgər içində paxıllılıq yoxdursa, o bir xoşbəxt insandır artıq. Hər kəsin yaxşılığını istəyən, yəni içərisində pisliyi olmayan insan, xoşbəxt bir insandır məncə. Zeynət xanım, mən bildiyim qədərindən siz solaxaysınız. Rəsimlərinizin çəkməyində bu sizə narahatçılıq yaratmır ki? Əslində, uşaqlıqdan bəri mən solaxayam, yəni sol əllə iş görürəm. Rəsimlərim, yazım düzdür, bərbad olsa da, rəsimlərim gözəldir. Yəni, bütün işlərimi solla görürəm. Bir dənə kompüter mışqasını sağla tutaram, tutmaram. Belə hər bir şeyi sol əllə, sol əllə bəli. Bu rahatdır. Rahatdır, bəli. Buradan solaxaylara da səslənmək istəyirik ki... 13 avqus bizim günümüzdür. Bəli, və heç nə özünüzə kompleks etməyin. Deməyin ki, solaxayam. Bəli, razıyam sizlə. Yeni bizneskarlara, yeni hər hansı bir işə başlamaq istəyən gənc xanımlarınıza, yaşıqlarınıza kimi tövsiyələr verə bilərsiniz? Qəlbinizdən keçər. Belə deyim, yəni indiki yeni yetmələrə məsləhətim mi deyim, ya tövsiyəm mi deyim, çox istəyərdim ki, yəni hər kəsin bir için, hər insanın içərisində bir bacarıq olur. Yəni bu istedadı üzərə çıxara bilsinlər. Nə bilim, evdə oturub boş-boş oturmaqdansa, qaqras karantin ərafəsidir. Yəni rəsim çəkmək olar, muncuq biznesi ola bilər, sabun ola bilər, şam. Yəni belə əsas odur ki, insan istəsə iradəsini yəni ortaya çıxarsın. Əsas insan içərisində iradə varsa, bir insanın iradəsi varsa, onu üzə verə bilsin. Zinət xanım, təklifinizi qəbul edib gəldiyiniz üçün sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, dəyərli vaxtınızı ayırdınız, gəldiniz. Mən siz yeni bizneskarlarım, bu işlə məşğul olmaq istəyən insanlara öz tövbənizi veririz. Təşəkkür edirəm sizə. Mən də sizə təşəkkür edirəm Aytən xanım, mən dəvət elədiyiniz üçün çox sağ olun. Əgər hələ də kanalımıza abunə olmamışsa, kanalımıza abunə olmalı və like etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər, sağ olun.